Minyasevi Şehir Polis Şöbəsinə əməkdaşlarının həyata keçirdikləri tədbirlərdən üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən Fuad Məmmədov saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki Regional Qrupundan verilən məlumata görə ondan bir ədəd Kalaşnikov avtomatı, daraq və 30 ədəd patron əşyaları. Fuad Məmmədov odlu silahı bir müddət əvvəl tapdığını bildirib. Digər əməliyyat zamanı xarici ölkə vətəndaşı tərəfindən narkokuryerliyə cəlb edilən Sabirabad rayon sakini Hacı Cəfərov saxlanılıb. Ondan 1 kilogram 250 gram heroin və 800 gram qurudulmuş marixuan aşkar edilib. Hacı Cəfərovun əcnəbi narkotacirinin təklifi əsasında Mincəsevi şəhərinə gələrək burada gizlənilən narkotik vasitələri pul qarşılığında Sabirabada aparmağa razılaşdığı məlum olub. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Salam Təşmov, Bugün TV.